Salam, hər vaxtınız xeyir olsun, əziz dostlarım. Çərpələng verilişi başladı. Hər birinizi salamlayıram və təklif edirəm ki, verilişi sona qədər izləyəsiniz. Bəli, bəli. Əziz dostlarım, mən Elnarə, veriliş boyu sizinlə birgə olacağım. Çalışacağım ki, sizə köməklik göstərim. Biraz suallar variantlarda təbii ki, cavab variantlarında biraz istiqamət verməyə çalışacağım. Amma mənə tam da inanmayın, çünki sizi ola bilər ki, yanıldım. Bəli, bəli, çaşdırım. Nömrələrimizi ekranda görürsünüz. 023 32 5 36 76 nömrəsi ixtiyarınızdadır, əziz dostlarım. İlk açar sualımızı istəyirəm artıq ekrana gəlsin. Balaca ekran qarşısında əyləşən dostlarım da nömrələri gördülər və nəzərə alın ki, bu açar suala cavab verməlisiniz, zəng vuraraq qeydiyyata düşməlisiniz. Hər fəsilə neçə ay düşür? 4 yoxsa 3? Yəqin ki, bilirsiniz də neçə fəsilimiz var. Hər fəsilə məhz neçə ay düşür? 4 ay düşür, yoxsa 3 ay düşür, dostlar? Buyurun, tez bir şəkildə 023 32 5 36 76 nömrəsini unutmursunuz, zəng vurursunuz. Qeydiyyata düşürsünüz, cavab variantını səsləndirirsiniz. Daha sonra koordinatorumuz sizinlə əlaqə saxlayacaq, qoşacaq sizi efirə. Efirə qoşulduqdan sonra açar sualı, cavab variantını seçəcəksiniz, səsləndirəcəksiniz. Daha sonra isə dostlar, 5 bölməmiz gələcək, 5 bölməmizdən birini çərpələngimiz təyin edəcək. Həmin bölməyə aid mən sizə 3 sual, bəli, bəli, cəmi 3 sual verəcəm. O 3 sualı düzgün şəkildə cavablandıran balaca dostumuz bizdən hədiyə qazanacaq. Yox, ola bilər ki, 2 sualı düzgün cavablandırarsınız, birini yox, və yaxud da birini düzgün cavablandırarsınız, ikisini yox. Bu deməkdir ki, siz hədiyə qazana bilməyəcəksiniz. Ona görə də çalışın, maksimum diqqəti cəlb eləyəsiniz, diqqətlə fikirləşəsiniz. Düzgün cavab variantını seçəsiniz və bizdən hədiyə qazana bilərsiniz. Bax belə, bir daha səsləndirirəm, hər fəsilə neçə ay düşür? 4 yoxsa 3? Təbii ki, hər fəslin öz gözəlliyi var, öz füsünkarlığı var. Biz hər fəsli, mənə elə gəlir ki, hər fəslin özünə məxsus gözəlliyi olduğu üçün hər fəsildə gözəllik görürük. Amma hər kəsin, yəni sevdiyi bir fəsil var. Məhz kimsi yazı sevir, kimsi payızı sevir, kimsi yayı, kimsi də qışı sevir. Məhz hansı xüsusiyyətlərinə görə? Mən sizdən də soruşacağım, sizə hansı fəsli sevirsiniz? Hələ bir bu sualı cavablandırın. Hər fəslə neçə ay düşür? 4 yoxsa 3? Bu sualı cavablandırıb, efirə qoşulan dostumuzla həm söhbət olacaq. Biraz fəsillər haqqında da sizinlə danışarıq. Ən çox sevdiyiniz fəsli öyrənərik. Hə, dostlar, hansı fəsildə nələr olur? Danışarsınız bizə biraz. Hə, yazda məhz nə olur? Qış yuxusundan təbiət oyanır, gözəllik, gözəl vaxt yazda bitən çiçəkləri görürük, quşların nəğməsini. Qışda isə hər tərəf ağa bürünür, qar topu oynamağı çox sevirsiniz, düzdür. Yeni il bayramı olur qışda sevə-sevə qarşıladığımız, sevinirsiniz siz Şaxta babanın gəlişinə. Sonra yay fəslində, bax, yay fəslini isə var mı elə bir uşaq sevməsin öz istisi ilə? Təbii ki, gəlir yay fəsli dadlı gilə meyvələri ilə, gözəl dəniz mövsümü, bəli, bəli, uşaqların çox sevdiyi bir fəsildə oynaya bildikləri bir fəsildir. Və əziz dostlarımız, hər fəsli sadalığında görür ki, hər fəslin özünə məxsus gözəlliyi var. Necə də sevməyəsən bu fəsilləri. Amma hər fəslə neçə ay düşür? 4 yoxsa 3, bunu artıq siz cavablandırmalısınız. Bu cavab variantını siz düzgün şəkildə seçməlisiniz. 4 yoxsa 3, zəng eləyirsiniz. 023 32 5 36 76 nömrəsi sizin ixtiyarınızdadır, verilişimiz bitənə qədər. Ona görə də gələsin dostlar. Gələsin. Artıq zəngimiz var. Mən alo deyirəm. Alo. Alo. Salam. Salam. Necəsən? Yaxşı. Sənin adın nədir? İlkin. İlkin? Bəli. İlkin, sənin neçə yaşın var? 11. 11 yaşın var. Nə yaxşı. İlkin, açar sualımızı düzgün cavablandırmışsan. Mən səsləndirim, sən bir daha təkrarla. Hər fəslə neçə ay düşür, dostum? 4 yoxsa 3? 3. 3? Ay düşür deyirsən. Baxaq görüm ekrana. Tamamilə doğru cavabdır. Mən dostum istəyirəm ki, bölmələr gəlməzdən öncə səndən soruşum görüm, hansı fəsli daha çox sevirsən?
Mən yay fəslini, bir də qış fəslini. Yay fəslini və qış fəslini. Yayda isti olur, qışda isə soyuq olur, düzdür? Bəli. Nəyə görə məhz ikisini sevirsən? Hansı xüsusiyyətlərinə görə, nələrə görə məhz? Qış fəslini dostlarımla qar topu oynarım, ona görə sevirəm. Yay fəslində yay tətil olur, əylənirəm. Aha, yay tətili olur, məktəbdən buraxılırsan və boyunca oynaya bilirsən, hə dostum? Bəli. Nə yaxşı, yay fəslini geridə qoymuşuq, artıq qış fəslini qarşılayacaq payızdan sonra. Hə dostum, bölmələri necə qarşılamağa hazırsan mı? Bəli. Aha, o zaman bölmələrimiz gəlsin ekrana. 5 bölməmiz var dostum. Diqqətli ol, indi çərpələngimiz özü təyin eləyəcək hansı bölməyə. Dostum. Bəli. Sən hardan zəng vurmuşsan? Mən Bakıdan. Bakıdan zəng vurmuşsan, nə yaxşı. Bakıdan bizi izləyən bütün dostlarımızı salamlayırıq efir vasitəsilə və diqqətlə baxırıq ilkin ekrana. Təbiəti qoruyaq bölməsi seçildi, dostum. Hazırsan suallarımızı cavablandırmağa? Bəli. O zaman ilk sualımız gəlsin ekrana. İlkin çox asan suallardır mənim fikrimcə. Yəni, üçünə də cavab verə bilsən, bizdən hədiyə qazanacaqsan. Əks təqdirdə yox, ilkin. Deməli, sualımız artıq ekranda görünür. Bunlardan hansı yırtıcı quşdur? Quzğun yoxsa kəklik? Diqqətli ol, tələsmə. Görürsən ki, vaxt qoymamışıq. Biraz fikirləş, heç olmasa. Fikirləş ki, doğru şəkildə düzgün cavab variantını seçə biləsən. Bu, məhz quzğun yoxsa kəklik? Hansı bunlardan yırtıcı quşdur? Kimsə kömək eləyir sənə ilkin? Anam. Ana kömək eləyir. Ana nə deyir? Hansı yırtıcı quşdur deyir? Quzğun. Quzğun deyir, yırtıcı quşdur. Ananın fikri ilə razısan? Razı. Razısan, hə? Ana ilə deyirsən, düz deyər yəqin ki. Baxaq ekrana, dostum. Baxaq. Aha, baxırıq ekrana. Tamamilə doğrudur. Mən sizi təbrik edirəm. Yəni, ananı da, səni də düzgün şəkildə sənə bax kömək elədi. İkinci sualımız gələcək ekrana. İkinci sualımız gəlir indi. Diqqətli ol, çalış doğru şəkildə cavab verəsən. Bu bitkilərdən hansı tikanlıdır? Çoban yastığı yoxsa kaktus? Diqqətlə fikirləş. Bu bitkilərdən hansı tikanlıdır? Hansı ki, onu əl vuranda bizim əlimizə tikan batır. Kaktus. Çoban yastığı yoxsa kaktus? Kaktus. Kaktus deyirsən, dostum. Kaktus haqqında nə bilirsən? Kaktus tikanlı bir bitkidir. Onu əl vurduqda adamın əlini yaralaya bilər. Hə, yaralaya bilər. Sizin evinizdə var kaktus? Ana əki? Yox, yoxdur. Yox, yox. Tikanları batar əlinə, hə? Bəli. Hə, dostum, deyirsən ki, kaktusdur. Ana da sənin fikrinlə razıdır? Bəli. Aha, həm fikirsiz deməli. Onu təklif eləyirəm ki, ekrana baxaq. Tamamilə doğrudur, mən səni təbrik eləyirəm. Dostum, Bəli. Üçüncü sualımız gəlir ekrana. Son dərəcədə diqqətli olmalısan. Çünki həll edici məqamdır. Üçüncü sualımız gəlsin ekrana. İlkin diqqətli fikirləşib cavab ver ki, yanılmayasan və bizdən hədiyə qazanasan. Üçüncü sualımızı səsləndirirəm. Qarpızın vətəni haradır? Afrika yoxsa Sabirabad? Qarpızın vətəni haradır? Məhz yay fəslində qarpızı da çox sevə-sevə yeyirik, xoşlayırıq. Həzmə çünki yaxşı təsir eləyir, susluğu aradan qaldırır. Sabirabad. Sabirabad deyirsən. Dostum, fikirləşəsən bəlkə, tələsməyəsən. Yox, əminəm. Əminsən. Bəli. Əminsən, ana da deyir Sabirabad. Bəli. O zaman təklif edirəm, baxaq ekrana ilkin. Düzgün cavab deyil, dostum. Nə olsun ki, Sabirabadda çox becərilir qarpız, amma məhz Afrikadır vətəni, dostum, qarpızın. Çox təəssüflər olsun ilkin. Mən sənə çalışdım ki, fikirləşəsən, vaxt verdim, amma sən mənimlə razılaşmadın, tələsdin, dostum. İki sualı düzgün cavablandırmışdın əslində, üçüncüyünü də cavablandırsaydın, hədiyə qazanardın. Ziyanı yoxdur, heç də təəssüflənmə, sabah yenidən zəng vur, həftə içi 5 gün yayınlanır çərpələng edici. İkinci açar sualımız gəlsin.
Dostlarımız ekran karşısında eleşipler gözləyirlər ki, tez açar sualımız gelsin ki, onlar da bizden hediye kazanabilsinler, yarışabilsinler. İkinci açar sualımız atalar sözünden ibaret. Yani atalar sözünü tamamlamalısınız. Belədir, tembelə iş buyur, o sənə nə danışsın? Nə danışsın? İş görməmək üçün nələr danışacaq, nələr danışacaq, tək ki iş görməsin. Buyurun dostlar, bu atalar sözünü tamamlayın. Nöqtələrin yerinə hansı söz olmalıdır? Zəng vurun 023 32 536 76 nömrəsinə bildirin və Kərpələng yarışmasında iştirak edin, yarışın və qalib olun, hədiyə qazanın. Bax, belə tembələ iş buyur, o sənə nə danışsın dostum? Dostlarım, hər biriniz iştirak edə bilərsiniz təbii ki. Tembellər. Tembellər də var dostlarımız arasında təbii ki, tembellik deyərdim bir xəstəlikdir, heç də yaxşı xarakter deyil. Tembel oldunsa, məhz vaxtında bir addım atmırsan, sonra 100 addım atmalı olursan. Artıq işin çətinləşir. Ona görə də tembellər adətən nə edir? Edəcəm deyir, düzdür, amma vaxtında eləmirlər. Həmin işi vaxtında etsələr, edəcəm deyirlər, qalır o iş orada. Vaxtında etsələr nə yaxşı olardı, onlar heç də tembel adını qazanmazlar. Tembellik hər tərəfli ziyandı, ya dostlar. Həm bədənə, həm ruha, həm şuura da zərər verir. Nəyə lazımdır tembellik? Tembel olmayın, heç kəs tembel olmasın. Yəni ki, bir işi görərkən gözləməyin, vaxtında eləyin həmin işi. Tembelliyə fürsət verməyin. Tembellik sizə yaxın dura bilməsin. Yaxşı, bu xəstəliyə yoluxmayın. Dostlar, tembelə iş buyur, o sənə nə danışsın? Tembellər haqqında Abbas Səhhətin də bir şeiri var, yəqin ki, oxumusuz dostlar. Tembelə iş buyurursan, o sənə nə danışır? Bunu artıq siz deməlisiniz. 023 32 536 76 nömrəsi ixtiyarınızdadır, əziz dostlarım. Tələsin, vaxtımız gedir. İlkinlə yarışdıq, ilkin hədiyə qazana bilməsə də. Bax, çox yaxşı dostumuz idi ki, televizorun səsini tam almışdı, mən onun səsini. O, mənim səsimi çox yaxşı bir şəkildə işidə bilirdik. Siz də efirə qoşularkən unutmayın, televizorun səsini tam alın ki, bir-birinizi yaxşı işidə bilək, dostlar, düzdür. Buyurun, tembələ iş buyur, o sənə nə danışsın, nə danışır tembəllər? Elə indi də tembəlliyi eləməyin. İndi düşünənlər var ki, sabah verilişə qoşularam, indi yox, sabah. Bu artıq tembəlliyin əlamətidir. İndi vaxtında işi görmək lazımdır. Hər bir işi gərək vaxtında görəsən, o anda həll eləyəsən ki, tembəllik yaxın dura bilməsin. Fürsət verməyin tembəlliyə. Tembələ iş buyur, o sənə nə danışsın? Bu atalar sözünü tamamlamaq lazımdır, dostlar. 023 32 5, 36, 76 nömrəsi də ixtiyarınızdadır. Tələsin, cavab variantınızı səsləndirin. Nə düşünürsünüz, o nöqtələrin yerində hansı söz olmalıdır? Zəng vurun, bildirin, qeydiyyata düşün. Koordinatorumuz özü sizinlə əlaqə saxlayıb, efirə qoşacaq. Kərpələng yarışmasında iştirak etmək istəyən bütün dostlarım, aktiv olun. Artıq zəngimiz var. Alo. Alo. Salam. Salam. Necəsən? Yaxşıyam. Adın nədir? Zəhrə. Zəhrə, neçə yaşın var? 6. 6 yaşın var. Nə yaxşı, Zəhrə. Səninlə tanış olmağıma çox şad oldum. Ay, Zəhrə. Mən deyim atalar sözünü, sən tamamla. Yaxşı? Yaxşı. Tembələ iş buyur, o sənə... Nağıl danışsın. Nağıl danışsın. Tamamilə doğrudur, dostum. Mən səni təbrik edirəm. Zəhrə, bax, öz aramızdır. Dey görüm, sən tembəllik eləyirsən heç? Xeyr. Heç olmayıb? Yox. Tembəl dostların var? Yox. Yoxdur tembəl dostların? Hə.
Ne yaxşı, özün tembel değilsen, dostların da tembel değil. He, dostum? He. He, Zehra kim kömək eləyəcək bugün sənə? Anam. Ana kömək eləyəcək, ananı da salamlayırıq efir vasitəsilə. Və sən hardan zəng vurmusan? Bakıdan. Bakıdan zəng vurmusan, lap yaxşı dostum. Bölmələrimizi istəyirəm, gəlsin ekrana. Zehra balamız anasıyla birgə diqqətli olun. Bölmələrimizdən birini indi çərpələngimiz seçəcək. Baxaq. Ekrana görüm, çərpələngimiz hansı bölməni seçəcək Zəhra bala üçün? Hə, Zəhra, bölməmiz seçildi. Dünya görüşü bölməsi. Verim sualları? Hə. Hə, ver. Yaxşı, birinci sualımız gəlsin ekrana. Zəhra. Bəli. Asan sualdır. Məncə ana da cavabını biləcək, sənə kömək eləyəcək. Sehirli xalat filmində Rəşidlə gələcək kim getmişdi? Zərifə yoxsa Gülarə? Sən baxmısan bu filmə? Yox. Baxmamısan? Məncə baxmısan, amma adını unutmasan. Zərifə. Zərifə ana deyir? Hə. Hə, sən axı baxmamısan, hə? Hə. Səncə düz deyir ana? Bəli. Hə? Bəli. Bəli deyirsən. Zəhra. Bəli. Mən qəbul eləyirəm sənin baxcağı variantını və təklif eləyirəm birgə baxaq ekrana. Zərifə deyir dostumuz. Zəhra. Hə? Niyə belə yavaş danışırsan axı sən? Möhkəm danışaram. Hə, yaxşı, möhkəm danış. İkinci sualımızı istəyirəm, gəlsin ekrana. Sən axı qalib olmaq istəyirsən, düzdür? Bəli. Biraz belə ürəkli ol, möhkəmdən danış, ucadan danış. Yaxşı, dostum? Yaxşı. Yaxşı. Nə yaxşıdır, hər şeylə razılaşır. İkinci sualımız isə belədir, dostum, diqqətli ol. Himnimizin sözləri kimə məxsusdur? Əhməd Cavada yoxsa Üzeyir Hacıbəyəva? Əhməd Cavad. Bunu elə bir özün dedin, hə, dostum? Yox, mamam dedin. Ana da kömək eləyir sənə. Dostum, bilirsən, musiqisi kimə aiddir himnimizin? Hə? Üzeyir Hacıbəyov. Üzeyir Hacıbəyov. Ana dedi, sən təkrar etdin, hə, dostum? Yox, özüm bildim. Özüm bildin, aferin mənim dostuma. Baxaq, görüm, düzgün cavab variantıdır mı himnimizin sözləri? Dostumuz deyir ki, Əhməd Cavada məxsusdur. Tamamilə doğrudur. Mən səni təbrik eləyirəm, Zəhra. İki sualımızı düzgün cavablandırmışsan. İndi üçüncü sualımız gələcək, dostum. Diqqətli ol. Çalış ki, ana ilə birgə düzgün şəkildə cavablandırıb bizdən hədiyə qazanasan. Yaxşı? Bəli. Bəli. Üçüncü sualımız gəldi artıq. Bu şəhərlərdən hansının tarixi daha qədimdir? Afina, yoxsa Moskva? Məhz bu şəhərin tarixi eradan əvvələ gedib çıxır. Hə, dostum, fikirləş, tələsmə. Bu şəhərlərdən hansının tarixi daha qədimdir? Afina yoxsa Moskva? Afina. Afina? Bəli. Hardan bilirsən, dostum, ana deyir? Hə, Zəhra? Hə, bəli. Ana kömək eləyir, deyir ki, Afinanı seç, hə? Bəli. Bəli, yaxşı, sən də seçdin. Olsun, mən deyirəm ki, gəlin dostlar, birgə baxaq ekrana. Görəsən, Zəhra balamız doğru cavablandırdı mı? Tamamilə doğrudur, mən səni təbrik eləyirəm, Zəhra. Ananı da təbrik eləyirəm, ikiniz birgə bizdən bir hədiyə qazandınız. Ana sənə kömək eləməsəydi. Sən bizdən hədiyə qazana bilməzdin məncə. Düzdür. Təbriklər, təşəkkürlər. Diqqətinə görə sən ARB Günəşdən, Çərpələng verilişindən hədiyə qazandın, dostum. Üçüncü açar sualımız gəlsin artıq ekrana. Baxaq, üçüncü yarışmaçımız kim olacaq? Çox maraqlıdır. Kim bizdən hədiyə qazanacaq? Amma diqqətli olsanız, düzgün şəkildə üç sualımızı cavablandırsanız, təbii ki, hədiyə qazana biləcəksiniz. Bir qalanın sirri filmində Zalım xanın adı nə idi? Rövşən yoxsa Simnar? Yəqin ki, bir qalanın sirri filminə hər biriniz baxmısınız.
Düzdür? Baxmayanlar, ola bilər ki, baxmışsınız, amma ki, Zalım xanın adını xatırlaya bilmişsiniz. Məncə, cavab variantlarına baxaraq siz xatırladınız, amma ola bilər, bəlkə xatırlaya bilməyənlər ola bilər. Ailə üzvlərinizdən soruşun, anadan, atandan, nənə, baba, kim varsa evdə soruşun. Tez bir şəkildə 023 32 536 76 nömrəsinə zəng vurun, cavab variantınızı söyləyin, dostlar. Qoşulun verilişimizə canlı efirdə yarışın və çərpələng verilişindən hədiyə qazanın. Qalib olun, hədiyə qazanın. 023 32 536 76 nömrəsini isə unutmursunuz. Bir daha təkrar edirəm, Bir Qalanın Sirri filmində Zalım xanın adı nə idi? Rövşən yoxsa Simnar? Orada məhz yadınızdadır yəqin ki, Elşən var, Mətanət, Hadı, Bıdı, sonra Kamran baba var. Göygöz Kosa var, amma orada bir xan da var, məhz Zalım xandır. Onun adını siz cavab verməlisiniz, zəng vurmalısınız, bildirməlisiniz. Orada Simnar xandır, yoxsa Rövşəndir onun adı. Uşaqların sevimli filmlərindən biridir. Məncə, hər biriniz, əksəriyyətiniz baxmış olarsınız. Fantastika dolu, nəhz macera dolu. Hadı ilə Budunun o xüsusi gülməli səhnələri ki var, gülməlidir, gülmüşsüz yəqin ki, baxıb. Və bu filmdə xanın adından söhbət gedir. Zalım xanın adı nədir? 1959-cu ildə çəkilib bu film, 79 dəqiqədən ibarətdir. Bir Qalanın Sirri filmi. Orada Zalım xanın adından söhbət gedir. Adı nə idi orada dostlar? Xatırlayın, tez bir şəkildə. Vaxtımız məhduddur. Az sonra verilişimiz də bitəcək. Çalışın ki, bu yarışmaçı məhz siz olasınız. Qalib siz olasınız. Bu açar sualı səsləndirin. Qoşulun efirə yarışın. Bax, belə dostlar. Artıq zəngimiz var. Salam. Salam. Necəsən? Yaxşıyam. Peki, yaxşı ol. Adın nədir? Şahin. Şahin? Bəli. Bir Qalanın Sirri filminə baxmısan mı? Bəli. Hə, orada Zalım xanın adı Rövşəndir, yoxsa Simnar? Simnar. Simnar deyirsən, baxaq görüm. Düzgün cavabdır mı? Tamamilə doğrudur, dostum. Sən bax, o filmdə məhz hansı obrazları xatırlayırsan, kimlərin adını deyə bilərsən? O kinayı mən əvvəlcə baxmışdım, indi tam yadımda qalmayıb. Hə, hadı budur məsələm, yadında deyil. Elşən, Mətanət bacı. Xeyr, yadımdan çıxıb. Yadından çıxıb, çıxmasın da dostum. Filmlərimizə bax, yadında saxla, yaxşı? Bəli. İndi bölmələrimizi istəyirəm, gəlsin ekrana. Çox maraqlı filmdir dostum. Yəqin ki, çoxdan baxmasan, unutmasan, amma mən dəfələrlə baxmışam o filmə. Hə, bölmələrimiz gəldi ekrana. İndi çərpələngimiz təyin eləyəcək sən üçün bölməni. Baxırıq. Şahin. Əli. Hansı bölmə istəyərdin seçilsin? Mən təbiəti qoruyaq bölməsini istəyərdim. Təbiəti qoruyaq, amma çərpələngimiz sənin üçün tarixi yerlər və abidələri seçdi artıq, dostum. Cavablandıra biləcəksən bu sualları? Çalışacağım, düzgün cavablandırım. Çalışa. Kim var yanında, dostum? Yanımda anam var, amma özüm cavab verəcəm. Ana var, amma özün cavab verəcəksən. Bəli. Niyə dostum, istəmirsən, ana kömək eləsin sənə? Xeyr. Xeyr istəmirsən. Deyirsən, özüm özümə əminəm, hə? Düzgün cavablandıracam. Bəli. Lap yaxşı dostum. Neçədə oxuyursan? Mən 4-cü sinifdə. 4-cü sinifdə, afərin. Və sualımız gəlsin ekrana. Şahinlə mən soruşum, ən çox sevdiyi fən hansıdır? Mənim ən çox sevdiyim fən Azərbaycan dili fənnidir. Azərbaycan dili fənnidir. Lap yaxşı dostum. Yəqin ki, yaxşı oxuyursan o fənni. Düzdür? Bəli. Hə, tarixi yerlər və abidələr bölməsi seçildi. İlk sualımız da gəldi, dostum. Ermitaj muzeyi harada yerləşir? Sankt-Peterburq yoxsa Venesiya? Dünyanın ən iri muzeylərindən biridir, bilirsən, Ermitaj. 350 zalı var. Cavab verirəm, Sankt-Peterburq. Sankt-Peterburq, olmuşsan orada, dostum? Xeyr, orada olmamışam, amma kitabda oxumuşdum. Hə,
Amma mən olmuşam, orada bilirsən çoxlu eksponatlar var. Hətta o zalları gəzib qutara bilmirdim dostum. Hə, belə Sankt-Peterburq variantını seçdim. Vaxtımız məhduddur. Mən tez bir şəkildə qəbul edirəm sənin bu cavab variantını və baxırıq ekrana. Tamamilə doğru cavabdır. Mən səni təbrik edirəm Şahin. İndi ikinci sualımız gələcək. Diqqətli ol, tələsmə. Üç, sualın üçünü də cavablandırsan, bizdən hədiyə qazanacaqsan. İkinci sualımız belədir. Babəkin istehkamı hansı qala olub? Bəz qalası yoxsa Əlincə qalası? Yəni sığınacağı. Cavab verirəm, Bəz qalası. Bəz qalası. Dostum, yaman tez cavab verir, tərəddüd eləmir. Əminsən dostum? Bəli. Əmindir də dostum. Baxaq görüm Şahin düzgün cavab verdi mi? Bəz qalasıdır mı cavab variantı? Tamamilə doğru cavabdır. Mən səni təbrik eləyirəm Şahin. Üçüncü sualımız indi ekrana gələcək. Həlledici məqamdır. Diqqətli ol, tələsmə. Vaxtımız hələ ki var. Belə, bu çaylardan hansı Azərbaycanın ərazisindən axır? Kür çayı, Nil çayı. Dostum, televizorun səsini al. Yaxşı. Aha. Al, mənim səsimi telefonla işidirsən. Kür çayı. Bəlkə tələsməyəsən? Xeyr, mən özümdən əminəm. Özvə əminsən. Dostum, düzünü de, ana kömək eləmir sənə. Xeyr. Xeyr, özün düzgün şəkildə cavablarını bilirsən və özün də cavablandırırsan. Bəli. Kür çayı deyirsən. Bəli. Nil çayı haqqında nə bilirsən? Nil çayı haqqında... Dəqiq məlumat bilmirəm. Dünyanın ən uzun çayıdır Nil çayı. Bilirsən mi dostum? Onu bilirdim. Onu bilirdin, yadından çıxdı, hə? Bəli. Hə, həyəcanlandım bir deyib yadından çıxdı. Hə, dostum, son olaraq cavab variantını soruşuram və baxırıq ekrana, çünki vaxtımız məhduddur. Kür çayı yoxsa Nil çayı? Kür çayı. Kür çayı cavab variantı qəbul olunur və baxırıq ekrana. Tamamilə doğru cavabdır Şahin. Mən səni təbrik edirəm ürəkdən. Sən çərpələng verilişindən hədiyə qazandın dostum. Bugünə iki qalibimiz oldu. Mən ikisini də təbrik edirəm efir vasitəsilə. Hədiyələrinizi gəlib götürə bilərsiniz dostlar. Təbriklər və təşəkkürlər dostlar. Özünüzə yaxşı baxın deyirəm. Sabah siz də çalışın ki, çərpələng verilişində iştirak eləyəsiniz və bizdən hədiyələr qazanasız. Nömrələrimizi isə unutmursunuz. 023 32 5 36 76 nömrəsi veriliş başlayan kimi sizin ixtiyarınızda olacaq dostlar. Çərpələng verilişi bitir. Siz isə ayrı bir günəşi izləməyə davam edin. Yaxşı dostlar, özünüzə yaxşı baxın, sabaha qədər.